Növbəti ibadət növü şeyxin zikr elədiyi ibadətlərdən sonuncu növü nəzir ibadətidir. Yəni təbii ki bunlar yəni bütün ibadət növləri deyil. Bütün şeyx rahimehullah ibadətin bütün növlərini zikr eləmir. Sadəcə olaraq ən mühim ibadət növlərini və ən geniş yayılmış ibadət növlərini zikr eləyir. Xüsusilə də ki o ibadət növləri ki o ibadət növlərini qəbirpərəstlər Allahdan qeyrisinə sərf edirlər. Və müəllif rahimehullah buyurur ki Və dəlilun nəzri qovluhu ta'alə Nəzirin dəlili Allah ta'alanın bu sözüdür. Allah Əzizə və Cəllə buyurur ki Yufuna bin nəzri və xafuna yomən kənə şorruhu mustatira İnsan surəsinin 7-ci ayəsi Allah ta'ala buyurur ki Onlar etdikləri nəziri yerinə yetirər Yəni etdikləri nəzirə vəfalı olarlar yerinə yetirərlər Və dəhşəti bürüyəcək gündən qorxarlar. Yəni, bu ayədə dəlildir ki, nəzir ibadətdir. Haradan bildik nəzir ibadətdir? Çünki Allah subhanahu wa ta'ala nəzirə vəfalı olanları, nəzirə yerinə yetirənləri neynədi? Öydü, onları təriflədi. Deməli, əgər onları tərifləyirsə, nəziri sevir. Nəziri sevirsə, nəzir nədir? İbadətdir. Nəzir Allah əzzə və cəlləyə ibadətdir. İstəyir nəziri. Etmək tərəfdən olsun istəyir nəziri yerinə yetirmək tərəfdən olsun hər iki tərəfdən də nəzir ibadətdir birinci nəziri yalnız Allaha etməlisən və ikinci də nəziri Allah üçün yerinə yetirməlisən lakin yəni nəzirdə bir neçə təfsilat var inşallah o təfsilatları zikr edəcək ki Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm nəzir deməyi qadağan edib. Nəzir deməyi qadağan edib və nə üçün Peyğəmbər sallallahu aleyhi və səlləm nəzir deməyi qadağan edib? Nəzirin hansı növünü Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan edib? Yox, ümumiyyətlə, nəzir nə deməkdir? Yəni, bizdə də var ki, məsələn, Allaha nəzir deyirlər və yaxud hətta görsən ki, cahil insanlar, yəni pirlərə və yaxud evliyalara nəzir deyirlər. Nəzir Yəni, nəzirin mənası odur ki, insanın özünə vacib olmayan şeyi, özünə vacib olmayan şeyi xüsusi forma ilə özünə vacib etməsidir. Yəni, insanın özünə vacib olmayan şeyi özünə vacib etməsidir xüsusi şəkildə. Elə bir şey deyir ki, Allaha nəzir deyirəm ki, filan-filan şeyi eləyəcəm və yaxud Allah üçün mənim üzərimdə nəzir var ki, filan şeyi eləyəcəm və yaxud mənim üzərimdə nəzir deyirəm ki, oruç tutum, əgər atam səfərdən qayıdarsa və yaxud imtihandan keçərəmsə, filan-filan qədər sədəqə verməyi nəzir deyirəm Allaha. Əsl odur ki, bu fiil, bu iş, bu ibadət sənə vacib deyil. Lakin sən nəzir dediyin zaman, o ibadəti nəzir etdiyin zaman artıq öz nəfsinə vacib edirsən. Nəzir də Allah üçün olan ibadətdir. Dəlil də odur ki, dediyimiz kimi Allah subhanahu wa ta'ala nəzirlərini yerinə yetirənlərə vəfalı olanları mədh edir, onları öyür. İman əhlini öyür ki, onlar nəzirə vəfalı olurlar və buyurur ki, yufuna bin nəzri və xafuna yevmən kənə şərruhu mustatira. Onlar etdikləri nəzirə yerinə yetirər və dəhşəti bürüyəcək gündən qorxarlar. Bu da dəlildir ki, nəzir nədir? Nəzir ibadətdir. Və səhihdə də varid olub ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim Allaha itaat etmək üçün nəzir edərsə, Allaha itaat etsin. Və kim Allaha asi olmaq üçün nəzir deyərsə, Allaha asi olmasın. Buna görə də kim nəzir deyərsə, bu nəzir birinci Allah üçün olmalıdır. Allahdan qeyrisinə nəzir demək, kim Allahdan qeyrisinə nəzir deyərsə, artıq böyük şirklə Allah Əzzə və Cəlliyə şərik qoşmuş olar. Kim desə ki, ey filan seyidim, Ey filan kəs ağa, ey filan qəbrin sahibi, ey filan kəs baba, ey filan evliya,
Əgər mənim qohumum səfərdən qayıtsa və yaxud mənim xəstəm şəfa tapsa, sənin üçün nəzir deyirəm ki, filan kəsə sədəqə verəcəm və yaxud filan kəsi yedizdirəcəm, nə bilim, filan ibadəti yerinə yetirəcəm və s. və ilaxır. Bu nəzir, belə bir nəzir Allaha şirk olur, çünki onu Allah üçün etmir, Allahdan qeyrisinə edir. Çünki nəyin ibadət olması sabit olarsa, onu Allahdan qeyrisinə sərf etmək nədir? Şirkdir.